Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şer yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Türkiyəli müğənni Oğuz Yılmaz vəfat edib. Redaktor az bildirir ki, 53 yaşlı ifaçı infarkt keçirib, onun həyatını xilas etmək mümkün olmayıb. Qeyd edək ki, Oğuz Yılmaz 1968-ci ildə Ankara'da doğulub. Müğənni Sevda Əliqızının səhhətində ciddi problem yaranıb. Bir az xəbər verir ki, sənətçi bu haqda xəbərətər verilişində danışıb. O bildirib ki, ayağında podagra var və sağalmır. Sevda ikinci əməliyyatın onu daha da ağırlaşdırdığını söylüyüb. Pandemiyada ən böyük depresiyam, dərdim ayağım oldu. Ayağımda podagra var. Ötən il avqustda əməliyyat olundum. 8 ay əziyyət çəkdim. Bir ay əvvəl yenidən əməliyyat olundum, ondan da betər hala düşdüm. Tək fikrim ayağımın düzəlməsidir. İndi də gedəcəm, görüm nə edəcəklər. Ola bilsin ki, ayağımın özündə ciddi problem var, alınmır, sağalmır.